Salam, hər vaxtınız xeyir olsun MAQ-ın daimi izləyiciləri. Qarşıdakı 30 dəqiqə ərzində bugünkü MAQ-ı məhz mənim təqdimatımda izləyəcəksiniz. Hər dəfə xüsusi olaraq kimlərisə ekranlara daha yaxın əyləşməyə səsləyirik. Bugün isə mən 11-ciləri ekranlara daha yaxın əyləşməyə səsləyirəm. Çünki bugünkü mövzumuz imtahan həyəcanı adlanır və bilirik ki, artıq bir aydan sonra Tələbə Qəbulu Dövlət Komissiyasının keçirdiyi qəbul imtahanları baş tutacaq və bugünkü qonaqlarımız da məhz bu qəbul imtahanlarında iştirak edəcək şagirdlərdir. Həmçinin də onlara psixoloji dəstək olmaq üçün bu gün psixoloq Sevinç xanım da bizdə olacaq. Buyurun. Salam, hər biriniz xoş gəlmişsiniz stüdyomuza. Bugün imtahan həyəcanlı adlı bir mövzuda sizə söhbət açacağıq. Sevinç xanım, istəyərdə elə sizlə başlayaq söhbətə. İmtahan həyəcanı ümumiyyətlə niyə olur? Az bilməkdən yoxsa nədən? İmtahan həyəcanı təbiidir, çünki bizim yəni abituriyentlərin, biz də nə vaxtsa abituriyent olmuşuq, düşüncəsinə görə biz həyatımızda həlledici rol oynayacaq bir mərhələ keçididir imtahanlar və həmin keçiddə uğurlu olmağımızdan bizim həyatımızın geri qalan qisminin axışı bəlli olacaq, müəyyənləşəcək. Ona görə təbiidir ki, həyəcan var. Amma həyəcanın həddindən artıq olmağı da, heç olmamağı da bu normadan xaricdir. Normal olan elə adi bir həyəcandır, yüngül bir həyəcandır. Hansı ki, bu həyəcandır bir neçə sualdan sonra artıq yerini sakitliyə, rahatlığa verir. Aha. Görə şagirdlərimiz də o fikirlə razıdır, yoxsa yox? Özünüzü təqdim edərdiniz? Mən özüm 11-ci sinifdə təhsil alıram və Eltar gimnaziyadam. Bu il biz də imtahan, bildiyiniz kimi imtahan verəcəyik və bundan bağlı bizə də müəyyən qədər zaman-zaman olub ki, həyəcanlarımız olub. Hansı qrupa hazırlaşırsan ümumiyyətlə, o deyərdim? Özüm 3-cü qrupa hazırlaşıram. Aha. Niyə məsələ 3-cü qrupu seçmişsən? 3-cü qrup çünki mənim humanitar sahələrə marağım daha çox olub, nəinki texniki sahələrə. Ona görə də mən 3-cü qrupa imtahan verməyi. Sən burada həyəcansa, gör imtahanı necə olacaq Zakir? İmtahanda, mənim imtahanda o qədər çox belə həyəcan olmur. Yəni, artıq imtahanlarda çox iştirak etmişik. Hətta mən 9-cu sinifdən imtahanlarda iştirak edirəm və artıq bu da biraz imtahanlara öyrəşməyimizə səbəb olmuşdur. İmtahan həyəcanını ümumi götürəndə, belə deyək ki, iki səbəbdən ya olur həyəcan olur, ya ya şagird imtahana hazır olmur deyə həyəcanı şagirddə baş verir, ya da ki, ümumi belə desək, şagird biraz məsuliyyət hissindən şagirddə həyəcan yaranır. Birinci həyəcan heç bir əhəmiyyəti yoxdur, yəni imtahana əgər hazır deyilsənsə, həyəcanlansan da, həyəcanlanmamasan da nəticəvi göstərə bilməyəcəksən. Lakin məsuliyyətdən olan həyəcan biraz normaldır, lakin o həyəcan müəyyən qədər götürsək, olmasa daha yaxşıdır. Çünki imtahanın özünə bəyək, Sevinç xanım qeyd elədi. İmtahan verəndə artıq sualları həll etməyə başladıqca həmin o həyəcan insanda itir və insan daha çox düşünürsən ki, yəni bu uğura mən gedəcəm. Yəni bu bütün tapşırıqları həll edəcəm və inşallah da əgər olsa 700 balda yığmağa çalışacaq. Mən nədənsə amma imtihana çox vəçik şəkildə gedirəm Sevinç xanım, bu nədən irəli gəlir? Məqsəd olmur sizə deyim, amma mən magistratura imtihanında bu il iki mərhələdən ibarətdir. Mən birinci mərhələdən də o cür keçdim, 47 balını keçmişdim, ikinci mərhələdən də ən minimum bala yaxın yığmışdım. Və mən imtihana gedəndə artıq bilirəm ki, mən nə qədər yığacam. Bunun bir neçə səbəbi ola bilər. Ola bilər ki, siz daxilən bir əminlik var, bir təcrübə var. Haradasa, yəni o rahatlıq oradan gəlir. Ola bilər ki, sizin üçün çox həyati vacib bir şey deyil bu proses. Ondan ola bilər. Yəni çox sizi önəmsəmədiyiniz bir şey ola bilər. Ümumiyyətlə, sınaq imtahanları çox yaxşı bir vasitədir ki, abituriyent qəbul imtahanına hazır olsun, həyəcansız şəkildə imtahanı keçirə bilsin. Çünki sınaq imtahanları bir təcrübədir onlar üçün. Onlar sınaq imtahanı hər dəfə keçdikcə özlərini eyni həyəcanı dəf etmiş olurlar və hər dəfə biraz daha güclənmiş, biraz daha təcrübə toplanmış və biraz daha öz güvənləri, yəni özlərinə inamları artır. Mütəxəssislər daha çox məsləhət görürlər ki, imtahan veriləcək günü bildikdən bəlli olandan sonra harada imtahan veriləcək qəbul imtahanları həmin yerə, məhz həmin oturacağı partiyaya qədər imtahanı harada verəcəksə, həmin yerə bir getmək, orada oturmaq, orada bir müsbət enerji ilə, orada müsbət düşüncələr içində rahat bir şəkildə oturmaq və hiss etmək çox fayda verir. Yəni, statistikaya görə belə nəticələr daha
yüksək olur. Alimlərin axı bilirik ki, araşdırmalarının nəticəsi olaraq insan düşüncələri, onun şuur altı sanki proqramlaşır, kodlaşır və onu müəyyən bir müddətdən sonra həmin kodlaşmaya məqsədə doğru aparır. Belə deyək, daha əvvəldən gedib imtahanın veriləcəyi yerdə və otaqda oturmaq, orada müsbət düşüncələr içində sevinç hissi yaşamaq, xoşbəxtlik, yəni sanki sual kitabçası önündəymiş kimi təsəvvür etsin, sualların hər birisini gözünün qarşısına gətirsin və cavabı bilirəm, çox asan sualdır, çox rahat verirəm imtahanı şəklində özünə təlqinlər etsin və bu abituriyentlərin yalnız xeyrinə ola bilər. Kimin əgər buna imkanı yoxdursa, belə bir fürsəti yoxdursa daha əvvəldən getsin, o abituriyentlər sadəcə olaraq evdə bu olumlamaları, müsbət düşüncələri özlərinə təlqinləri edə bilərlər. Mütəxəssislərdən rəylər alırıq, məsləhətlər alırıq və imtahan qabağı qeyri-adi, fövqəladə bir günmüş kimi müəyyən rituallar yerinə yetirir. Məsələn, hava almaq lazımdır, ciddi qidalanmaq lazımdır, çox yatmaq lazımdır, beyin dincəlsin və enerji bol olsun deyə. Bu əks göstəriş şəklində yan təsirləri olmasın deyə həddindən artıq, yəni ifrata qaçmaq lazım deyil. Məsəl üçün, biz onu analarımız deyək ki, abituriyentləri güclü qidalandırmaq istəyərlər, onlarda mədə-bağırsaq sistemində pozuntu yarada bilərlər, diqqətli olmadılar. Yəni, normal gündəlik rejimindən kənara çıxmasınlar. Vaxtından əvvəl yatmağı məsləhət görərlər, saat 7-dən 8-dən yatağa uzanar abituriyent, bütün gecəni oyaq qala bilər, qıvrana bilər. Yəni, bu onun həyəcanını biraz da artırar. Ona görə də həmişə necə idisə, həmişə günü necə keçirdisə, o şəkildə keçsin. Sadəcə imtahandan bir gün əvvəl səhər bir neçə saat açıq havada, təmiz havada gəzmək və kitabları, dərsləri, test suallarını tamamilə beynindən çıxartmaq, uzaqlaşdırmaq məsləhətdir. Kifayət qədər yaxşı məlumatlar verəcəyiz tələbələrimizə, yəni şagirdlərimizə daha doğrusu. Həmçinin valideynlərin rolundan da danışdınız. Birazdan bu mövzuda da toxunacağıq, amma sırada tələbə qəbul üzrə bilirik ki, bütün bu imtahanlar tələbə qəbul üzrə dövlət komissiyası tərəfindən keçirilir və bizim məlahətlə orada olub və bu ilə imtahanlara görə cari statistik məlumatları araşdırıb bizim nəzərimizə çatdırmaq üçün. Gəlin süjetə baxaq. Abituriyent maqilər, gözünüz bizdə olsun. Qəbul imtahanı ilə bağlı sizi maraqlandıran suallara bu sujetlə cavab tapacaqsınız. Söhbətimizə ilk olaraq imtahanlarla bağlı ümumi məlumatla başladıq. Bildiyiniz kimi artıq xeyli müddətdir ki, cari tədris üzrə qəbul kampaniyası başlayıb və orta ümumi təhsil müəssisələrini əvvəlki illərdə bitirən abituriyentlərin qəbul imtahanları da başa çatıb. Bu imtahanların nəticələri məlumdur. Tələbə Qəbulu Dövlət Komissiyası bu il ilk dəfə olaraq orta ümumi təhsil müəssisələrində əvvəlki ildə bitirən abituriyentlərin qəbul imtahanlarını daha tez may ayında keçirmək barədə qərar qəbul etmişdir və imtahanların nəticələri artıq məlumdur. Orta ümumi təhsil müəssisələrini bu il bitirən, eyni zamanda ali təhsil müəssisələrini bitirib yenidən ali təhsil almaq istəyən, həmçinin kollecilərin 2014-cü il məzunu olan və yenidən ali təhsil almaq istəyən şəxslərin də qəbul imtahanları iyul ayında olacaqdır. İyul ayının 12-sində 1-ci və 4-cü ixtisas qrupu üzrə sənəd vermiş abituriyentlərin imtahanı keçiriləcək. İyul ayının 20-sində isə 2-ci və 3-cü ixtisas qrupu üzrə sənəd vermiş cari il məzunları imtahan verəcəklər. Və bütün qəbul imtahanları başa çatdıqdan sonra, nəticələr məlum olduqdan sonra həm əvvəlkilərin məzunları, həm də bu ilki məzunlar eyni vaxtda ixtisas seçimi edəcəklər. Təbii ki, söhbət müsabiqə şərtini ödəyən və ixtisas seçiminə buraxılan abituriyentlərdən gedir. Onların ixtisas seçimi iyul ayının 24-dən başlayacaq və avqust ayının 4-ünə dək davam edəcək. Bəs kollecilərə qəbul olmaq istəyənləri nələr gözləyir? Bilirsiniz ki, kollecilərə qəbul həm 9 illik təhsil səviyyəsi üzrədir, həm də 11 illik tam orta təhsil bazasından qəbul aparılır. 9 illik təhsil bazasında kollecilərə ərizələrin qəbulu artıq başlanıb və iyun ayının 12-sində başa çatacaq. Amma 11 illik təhsil bazasından kollecilərə qəbul olmaq istəyənlər ali məktəblərə keçirilmiş qəbul imtahanlarının nəticələr əsasında müsabiqədə iştirak edə bilərlər. Və hamını maraqlandıran əsas sual, cari il üçün keçid balları necə olacaq? Artıq Tələbə Qəbul üzrə Dövlət Komissiyası tərəfindən Abituriyent jurnalının 4-cü sayı nəşr olunaraq abituriyentlərin istifadəsinə verilib. Burada ali təhsil müəssisələri üzrə bu il qəbul aparılacaq ixtisasların siyahısı, onların ali məktəblər üzrə bölgüsü, plan yerlərinin sayı, ixtisas seçim ərizəsinin doldurulma qaydası və digər zəruri məlumatlar yer alıbdır. Eyni zamanda ilkin müsabiqə qaydaları da həmin jurnalda təqdim olunub. Hazırki müsabiqə şərtlərinə əsasən
Üçüncü ixtisas qrupunda ümumi balı 300-dən az olmayan, ayrı-ayrı fənlər üzrə isə nisbi balı 10-dan az olmayan abituriyentlərin ixtisas seçiminə buraxılması nəzərdə tutulur. Digər ixtisas qruplarında isə ümumi balı 250-dən az olmayan və yenə də ayrı-ayrı fənlər üzrə nisbi balı 10-dan az olmayan abituriyentlərin ixtisas seçiminə buraxılması nəzərdə tutulur. Ümumi balı 350 və daha yuxarı olan abituriyentlərin ixtisas seçiminə buraxılmaları üçün fənlər üzrə nisbi ballarına məhdudiyyət tətbiq olunmur. Biz artıq bizə əvvəlkilərin məzun olan abituriyentlərin qəbul imtahanı nəticələri məlumdur və bu nəticələrə əsasən ümumi şəkildə onu deyə bilərik ki, nəticələr o qədər də qənaət bəxş səviyyədə deyil. Amma müsabiqə qaydalarında hər hansı bir dəyişiklik cari ilin məzunları olan abituriyentlərin imtahan nəticələri məlum olduqdan sonra ediləcəkdir. Təbii ki, komissiya arzu edərdi ki, nəticələr qənaət bəxş olsun, yaxşı olsun, abituriyentlərin çox hissəsi yüksək nəticələr əldə etsinlər və müsabiqə şərtlərində dəyişikliklər olmasın. Ancaq hər şeyin nəticədən asılı olaraq dəyişə bilər. İmtahanlarla bağlı narazılığı və şikayəti olan abituriyentlər nə etməlidirlər? Ümumiyyətlə, hər bir qəbul imtahanından sonraki günlərdə qəbul imtahanlarının məzmununa dair müraciətlərin baxılması üçün apellyasiya komissiyası fəaliyyət göstərir və burada abituriyentlərin imtahanla bağlı, imtahanın və onların rastlaşdığı suallarla bağlı hansısa bir suallar yaranıbsa, əlavə müraciətlər ortaya çıxıbsa, bizim ekspertlər onlara cavablandırır. İmtahanın gedişi ilə bağlı da apellyasiya komissiyaları fəaliyyət göstərir. Buna dair suallarını bizim elektron formada təqdim edə bilərlər abituriyentlər. Sizi maraqlandıran digər məlumatlar isə abituriyent jurnalının müxtəlif saylarından və xüsusi buraxılışlarından, eyni zamanda tələbə qəbulu üzrə Dövlət Komissiyasının rəsmi saytından və Facebook ünvanından əldə edə bilərsiniz. Bəli, Məlahətin də sujetinə baxdıq. İndi isə söhbətimizə davam etmək istəyərdim. Xəyal, sən də söhbətə davam etmək istəyərdim. Buyur, özünü tanıt bizim gənclərə. Mən də hər birinizi salamlayıram. Adım Xəyaldır. Kəlbəcərdən 117 sayılı tam orta məktəbdə təhsil alıram. 11-ci sinif şagirdiyəm. Mən də necə gedir hazırlıqlar? Hazırlıqlar normal gedir. Aha. Çox yaxşı gedir. Birinci qrupa hazırlaşıram. Texniki yönümdür, yəni zakirdən fərqli olaraq. Aha. Sınaq imtahanları necə gedir? Bəli, həyəcanlısan yoxsa yox? Yox, həyəcan az, çox az. Həyəcana yəni heç də çox yol vermirəm. Sınaq imtahanlarda normal gedir. Düzdür, nəticələr çox da ürək açıcı olmasa da, aha, İnşallah özümü hazırlayıram qəbul imtahanına. Hansı ixtisas üzrə təqribi, yəni məqsədin haradır? Təxminən neft akademiyasına istəyirəm. Neft kimya mühəndisliyi. Neft kimya mühəndisliyi. Kimya mühəndisliyi. Bax, Zakir və Xəyal, psixologumuz da yanımızdadır. İstədiyiniz sualı verə ünvanlaya bilərsiniz, səni çıxanma ki, yəni hansı çətinlikləriniz var bax bu dövrdə? Mən narahat eləyən, yəni səni çıxanma onu soruşmaq istəyirəm, çünki o yəqin ki, şagirdlərlə daha çox işləyib. Şəxsən özümdən yox, bir belə gündəlik, yəni müşahidələrimizdən o səni çıxanma sual verəcəkdim. Şagirdlər nə üçün imtahanda, yəni hətta görürük onu daha çox biz sınaq imtahanlarında görürük, şagirdlər nə üçün köçürtməyə çalışırlar sınaq imtahanlarında? Çünki qəbul imtahanı ola, bəlkə də deyəsən, həmin şagird tutar ki, nəyəsə köçürsə, bəlkə oradan ona artıq bir bal gələr. Sevim xanım cavab versin, mən sonra onun cavabını verəcəm sənə. Versiz, bu insan bütün potensialından istifadə eləməlidir də imtahan. Çünki həll edici bir gündür, həll edici saatdır. Düzdür, sınaq imtahanlarında məsləhət deyil. Çünki sınaq imtahanlarında daha çox önəmsəmək lazımdır ki, mən hansı mövzuları daha zəif bilirəm və yaxud da düz bilib cavab yazıram, yanlış çıxır. Yani, kimi alırsan, özü alırsan. Bəli, daha çox buna diqqət eləmək lazımdır. Çünki yəni sınaq imtahanı məsələ bunun üçün nəzərdə tutulur ki, biz test eləyək, sınaq eləyək, baxaq hansı bölmələrdə, hansı yəni suallarda zəifliyimiz var ki, o məhz həmin suallar üzərində daha çox çalışaq. Amma sırf qəbul imtahanının özündə kobud şəkildə qayda pozuntusu olmaz təbii ki, çünki bu bizim normal şansımızı da əlimizdən ala bilər. Hardasa imkan varsa, fürsət varsa yararlanmaqda da elə bilirəm ki, fayda var. Mən deyərdim ki, amma məsləhət verdim ki, köçürtməsinlər. Çünki ən xırda belə səhv orada olan müəllimlər tərəfindən yəni izlənilir və səni imtahandan çıxarda bilərlər. Həm əli aşından olursan, həm vəli aşından. Bəli, mən bir hətta kimdən köçürürsən, o adam da durub çıxardılar. Bir təcrübəmi də paylaşmaq istəyirəm, çox ehtiyatlı olsunlar deyə abituriyentlər. Mən şəxsən özüm 4-cü qrupa imtahan verirdim, Tibb Universitetinə. Suallarımdan məmnun idim, çox rahatlıq var idi məndə və mən o rahatlığımın səbəbini hələ də anlaya bilmirəm. İmtahan zamanı mənə mane olan bir neçə insan var idi. Aha. Yəni mən sualları yazmağa çalışıram və bu insanlar davamlı şəkildə mənə sual verib, qələmlə mənə toxunub çağırıb sual cavabları, kömək, yardım istəyirdilər məndən.
Mən onlara söz vermişdim ki, biraz mənə vaxt versinlər. Mən bir 10 dəqiqəmi tez suallarımı tamamlayıb 10 dəqiqəmi onlara ayıracağam. Və mən indi o insanlardan çox üzr istəyirəm. Vaxt ayırmadı. Yox, çox üzr istəyirəm, çox vicdan əzabı çəkdim. Amma inanın ki, çarəsiz idim. Sadəcə məndən əl çəksinlər deyə bir neçə dəqiqəmi onlara ayırdım. Sualı oxumurdum, sadəcə suala baxırdım və yalandan bir punkt deyirdim. Tutaq ki, B bəndi. Burada, aha, burada D bəndi, aha, burada S bəndi. Onlar da sürətli şəkildə yazırdılar bu cavabları. Və mən bu şəkildə onlardan yaxamı qurtarmağa çalışdım, çünki mənə mane olurdular. Allaha şükür, mən qəbul olmuşdum universitetə, müalicə fakültəsinə hətta. Amma o tələbələrə də çox üzülürəm və vaxt aşırı mənim ağlıma onların taliyi gəlir. Görəsən, o sualların nəticəsi nə oldu, görəsən, o tələbələrin axırı nə oldu. Amma hər halda, əgər işi şansa buraxmışdılarsa, burada çox üzülməyə də dəyməz. Çünki daha əvvəldən mən çalışdığım kimi, onlar da mənim kimi abituriyent idilər, çalışmalıydılar. Düşünürəm ki, ömrümüzün gənc, enerjili, zihnin daha informasiyalara açıq və bunu asan şəkildə qavraya bildiyi dönəmində biz çalışıb daha çox öyrənməliyik, əziyyət çəkməliyik ki, bunun bəhrəsini də müəyyən yaşdan sonra görməyə başlayaq. Əgər biz özümüzü rahatlığa və özümüzü, belə deyim də, heç bir əziyyətsiz hansısa bir nəticəyə indidən kökləyəcəksə, buna öyrəşdirəcəksə, təbii ki, burada bizim zərər görməyimiz ya da dərs almağımız, belə deyim də, həyat dərsi almağımız labüddür, ola bilər. Zakir, sən bir sual verdin ki, niyə görə sınav imtihanlarına vaxt köçürdülər? Mən ona əlaqələndirərdim. Burada valideynlərin təsiri ilə. Çünki mən də bu bir neçə dəfə qarşılaşmışam ki, uşaqlar gəlirlər imtihandan qabaq, yəni iki növbəli olur da sınav imtihanları. Digər birinci növbəli daxil olan imtihana, yəni tələbələrin cavablarını köçürdürlər və daxil olurlar imtihana ki, evdə yəni yüksək nəticə çıxsın. İmtihanda da pis siqanda desinlər ki, ya kodlaşmada səhv elədim, ya belə. Valideynlərin də yəni burada mənfi dərəcədə rolu var. İstəyərdim valideynlərin uşaqlara təsirindən danışaq bir balaca, bax bunu. Valideynlər özlərindən daha çox övladın fikrini nəzərə alsınlar. Adətən, yəni, ümumiyyətlə belə olur ki, insan, böyük insan, yetkin insan öz övladının, özünün yaşaya bilmədiyi bəzi arzularını övladında davam etdirmək istəyir. Sanki övladının vasitəsilə yeni bir, ikinci bir həyat yaşamağa çalışır. Bu doğru deyil. Çünki övlad tamam fərqli bir fərddir. Cəmiyyətin üzvüdür. Onun öz istəkləri, öz arzuları, öz xəyalları var və o xəyallarını gerçəkləşdirmək onun təbii haqqıdır. Biz əgər o haqqı onlara, yəni onu yaşamağa kömək edə biləcəksə, burada öz dəstəyimizi əsirgəməməliyik. Fikir deyim siz, Sənişxan, həmişə valideynlər deyir ki, həkim olmalısan, ya prokuror olmalısan. Bəli, bəli. Bu tip sənətlərə mən niyə görəm deyirəm? Şəxsən məndə də bu baş vermişdir. Çünki mənim humanitar elmlərə çox həvəsim var idi. Respublika birincisi olmuşdum, ədəbiyyat Azərbaycan dili inşa üzrə. Yəni, çox istəyərdim ki, jurnalist olum və yaxud da bu sahələrdən sırf yazıcı olum. Yəni, humanitar olan hər şeyə həvəsim var idi, amma mənə evdə şərt qoyulmuşdu ki, bizim qızımız yalnız həkim ola bilər, başqa ixtisaslardan qız qəbul etmirik. Və mən də dolayısıyla ilə bu profildə yönlənmişdim. Razı qaldılar evdəkilər yoxsa? Çox xoşbəxtəm, bugünkü gün çox razıyam hər şeydən. Çünki əgər bir şey baş vermirsə, deməli, verməmək, baş verməmək xeyirlidir. Baş verirsə, deməli, bu şəkildə xeyirlidir. Hətta sənin üçün deyilək, daxil olmasan, səni öldürəcəyik deyilən bir söz. Sən evdən qovacaq, daxil olmasan, sən evdən qovacaq, cəzalandıracaq, sənin cəhənnəm həyatı gözləyir, yəni əgər universitetə daxil olmasan. Təbii olaraq, gənc də həmin o vahimədən, qorxudan heç çalışdığı da onun bir işinə yaramır. Çünki imtihan günü çox həyəcanlanır. Məhz nəticə pis olarsa, onu qarşılaşacağı, bəli, qarşılaşacağı nəticələrdən çox qorxur deyə, yəni belə bir hallarla rastlaşırıq. Xəyal, sizdə elə şeylər hal olub, yoxsa yox, yəni evdə? Yox. Valideynlər təzik göstərir, yoxsa yox? Yox, sadəcə. Açıb, qorxma, çəkinmə, ekranda qəsiniz. Sadəcə oxumağımızı tələb edirlər. O da ki, bizim xeyrimiz üçündür. Aha. Yəni, oxumaq ancaq özümüz üçündür. Təbii ki, oxumaq özünə lazımdır. Zakir, səndə olub elə hal ki, yəni valideynlər desin ki, ya yaxud sən istiqamətləndirsin ki, bax, bu ixtisas üzə gir. Məndə, deyim də sizə təxmini, 8 ya da 9-un sinif idim, dəqiqəmdə deyil, həmin vaxtda olmuşdu elə bir şey. Mənim çünki
anam iqtisadiyyat sahəsində çalışır. O mənə daha çox deyirdi ki, yəni sən də iqtisadiyyat sahəsinə get və məni bildiyimiz kimi ikinci qrupdadır iqtisadiyyat sahəsi. Məni iqtisadiyyat ikinci qrupa göndərirdilər. Lakin belə baxanda mən də biraz kobud da çıxsa mən də belə bir şərt qoydum ki, dedim ya mən üçüncü qrupa gedəcəm ya da ki ikinci qrupa getsəm gəb imtahanda heç nə yazmayacaq. Yəni belə bir şey olmuşdu. Bizə qarşıladılar. Yəni, biraz o vaxtda məndə narazılıqlar oldu. Cəmaat uşağın qabanı şərt qoyur, sən evdə valideynlə qabanı. Bəli, və axırda məndən razılaşdılar. Çünki gördülər ki, mən daha çox, yəni üçüncü qrupda daha çox nailiyyət əldə edirəm və indi də hətta onun şahidi olurlar və ona görə mənə onlar razılaşdılar və indi də mən öz qərarımdan hətta peşman deyiləm. Bəlkə də yəni, o istiqamətdə getsəm, gələcəyinə o mənim üçün, necə deyim isə, daha çox yəni uğur gətirə bilməz, çünki hamı öz həyatını yaşayır və ya psixoloqumuz qeyd elədi. Yəni insan gərək həyatda düzgün düşünə və düzgün qərarlar verə. Hı-hı. Hər hansı bir sahədə olsun. Yəni bu indi bu imtahan verəcəyimiz bir dövrdə deyək ki, həyatın bir mərhələsidir. Yəni burada həyecan, bəli, həyecan olur, o da yəni öz məsuliyyətimizdə irəli gəlir. Lakin o olmamalıdır, çünki yəni bu mərhələni də biz keçəcəyik və inşallah gələcəyinə bizi böyük bir həyat gözləyir. Yəni, sən fikrinə razıyam, məncə ixtisasından asılı olmayaraq istənilən sahədə çalışa bilərsən. Yəni, Sevinç xanım, istəyərdim bax, elə şagirdlərin özünü motivasiya etməsinin qısa formulunu izah edir, bir neçə cümlə ilə deyərdiniz. Müsbət fikirlərə köklənmək çox önəmlidir. Axşam yuxudan əvvəl, yəni mütləq saat 11-dən sonra, ondan sonra insanda şuur altının aktiv olduğu bir periyoddur və dediyimiz sözlər şuur altına əmr olaraq qəbul olunur və sabahsı ki, bu icra olunacaq. Ona görə də demək ki, mən şanslıyam, mən uğurluyam, atdığım hər addım məni uğura aparır, mən rahat bir şəkildə imtihanımdan uğurla keçəcəm, nəticələrim yüksək olacaq, hətta cavab kartındakı rəqəmi neçə bal toplayacaqlar, bunu belə təsəvvür etsinlər. O təsəvvür edəndə keçirəcəkləri hissi bir yaşasınlar və həmin enerji bürünsünlər. Bir də düzgün tənəffüs, yəni normal tənəffüs bizim beynimizə daha çox oksigen getməyini təmin eləyir və biz stresssiz bir şəkildə daha rahat beynimizin gücündən istifadə edə bilirik. İmtahan, qəbul imtahanı günü, qəbul imtahanı otağında əgər hiss etsək ki, stres və gərginlik var, o zaman biz dərin nəfəs alıb və dərin nəfəs üfürməyə çalışmalıyıq. Ən düzgün nəfəs qarın ilə alınıb verilən nəfəsdir. Aldığımız nəfəs sanki qarına dolur və qarnımızı sıxaraq, qarın əzəllərimizi sıxaraq nəfəsi ağzımızdan üfürürük. Mütləq burundan nəfəs almaq, ağızdan nəfəs üfürmək lazımdır. 3 saniyə ərzində, hətta bunu 4 saniyəyə də qaldırmaq olar. 3-4 saniyə ərzində burundan nəfəs almaq, bir az da artıq 4-5 saniyə ərzində ağızdan nəfəsi üfürmək lazımdır. Bunu 10-15 dəfə təkrar etsək, tamamilə stresdən qurtulmuş, gərginlikdən qurtulmuş olacaq. Göz qaralması, baş gicəllənməsi ola bilər, tamamilə normal hallardır. Beynə oksigen getdiyini göstərir. Bundan qorxmamaq, panikaya düşməmək lazımdır. Dediyim kimi, həyəcan normaldır. Önəmli olan panikaya düşməsinlər, bilsinlər ki, həmin o kiçik həyəcan bir neçə sualdan sonra artıq keçəcək. Və əgər daha əvvəldən sınaqlarla, təcrübələrdən keçiblərsə, normal bir gün olaraq, normal bir imtihan olaraq, daha əvvəl keçirdikləri kimi imtihan olaraq hesab etsinlər, qeyri-adi bir şey eləməsinlər, təkrar edirəm. Çünki deyək ki, müəyyən qidalar, müəyyən proseduralar, onların normalda bədənlərinin öyrəşmədiyi bir rituallar və yaxud proseduralar, qidalardırsa, ona tam tərsinə problem yarada bilər imtihanda. Daha çox, bir də çox önəmli bir məqam vurğulayım. Beyni qidalandıran qlukoza, təbii qlukozadan istifadə eləmək lazımdır. Beynə enerji verir. Təbii qlukoza da bilirik ki, fruktoza dediyimiz meyvə qurularının tərkibində olur. Səhər daha çox belə deyim, qoz, fındıq, badam, kişmiş, ərik qurusu, əncir qurusu bu şəkildə quru meyvələrdən, paxlallardan istifadə etmək olar. Kərəzlərdən daha doğrusu istifadə etmək olar. Et edilməlidir, beyin enerjisini artıracaq. Amma çox lazım deyil, ifrata qaçmaq lazım deyil. Normasında hər əsindən 4-5
sayca 4-5 ədəd kifayət edir. Bunu yeməklə bir yeməkdən əvvəl, yəni ac qarın olması daha faydalıdır. Bir də nəzərə alaq ki, süni şəkər, yəni qənd və yaxud şəkər tozu, bunlar sürətlə qana sorulduğu üçün qanımızın şəkəri sürətlə qalxır və orqanizm o şəkəri sürətlə endirir və mədə sivrilməsi, mədədə yanma kimi bir hiss yarana bilər, daha tez aca bilər. Elə bir, biz təbii qlukozadan, fruktozadan ona görə istifadə edəcəyik ki, səhər yeməyə zamanı o şəkər qana müntəzəm, yəni yavaş bir şəkər şəkildə sorulsun. Biz daha gec bizdə iştah təkrar açılsın və bizə aclıq hissi mane olmasın imtahan zamanı. Çünki təbii ki, insan ac özünü hiss eləyəcəksə, o mədədə yanma hissi onun fikrini toplamağına, suallarla məşğul olmağına biraz mane ola bilər. Bu, bunlara da diqqət eləməkdə fayda var. Dəyərli məsləhət elədi Sevinç xanım. Ümumiyyətlə, mən deyərdim ki, insan özünü motivator olmalıdır. Yəni, həm imtahanın öncəsi, həm də ümumiyyətlə həyat boyu. Zakir, sən özün necə bax, köklüyürsən imtahanlara? İmtahanlara bayaq da qeyd elədim. Yəni, imtahanlarda biz çox iştirak etmişik. O, aydındır, yəni. İlk əvvələ bizdə də həyəcanları olurdu. Lakin artıq imtahanlara gəndə, hətta elə bu ilin özündə də, yəni bildiyimiz kimi 3 dənə sınaq keçirmişik. Sınaq demişkən, sınaqlarda neçə bal yığmışsan? Sınaqlar son sınaq oldu 647 bal. Maşallah. Ondan əvvəlki birinci sınaq, elə onu qeyəcəyəcəm, 533, ikincisi də deyəsən 572 olmuşdu. Yəni, bunu qeyəcəyəcəm, yəni birinci sınağa mən gedəndə biraz keçən illər geçsəm belə də, yəni bu il artıq yəni vaxt daralır və 11-ci sinif olaraq gedirdim mən artıq sınağa və birinci sınağa gedəndə biraz mənim özümdə də həyəcan yarandı. Lakin artıq yəni ikinci sınaqda biraz qalxdı və üçüncü sınaqda hətta çox belə bal qalxdı. O da ondan ibarət gəldi ki, üçüncü sınağa mən necə deyim, çox rahat getmişdim. Aha. Yəni, heç elə bil həmin gün sınağa getmirdim. Rahat getdim və nəticəsi 647 bal oldu. 647 bal, bəli. Aha, uğurlar arzulayıram sənə. Çox sağ ol, təşəkkür. Xəyal həmçinin sənə də uğurlar arzulayıram. Sevinç xanım, təşəkkür edirəm ki, gəldiniz. Bax, bizim şagirdlərə belə bir məsləhət verəcəyiz imtahan qabağı. Bax, belə, bugünlük efir vaxtımız sona çatır. Həmişəki kimi efirlərimizin təkrarına YouTube kanalından izləyə bilərsiniz. Facebook səhifəmizdə də öz müraciətlərinizi, təklif və iradlarınızı bildirməyi yaddan çıxartmayın. Qarşıdakı imtahanlarda isə şagirdlərimizə, 11-ci sinif şagirdlərinə uğurlar arzulayıram. Bugünlük isə bu qədər. Hələlik.